Bakı Nəqliyyat Agentliyi fəaliyyətindən razısınızmı? Hə, bizim işlər yox. Allah sağ olsun. Yox işləri. Nə söhbətdir? Razıyam deyəndə hər şey qaydasında olsa hər bir şeydən razıyam. Olub mu sizi qan, yəni haqsız yerə cərimələsinlər? Haqsız yerə yox. Xeyr. Yox, söhbət qanunsuz cərimədən getmir. Söhbət bilirsiniz nədən gedir? Onların iş rejimi belə elə bilginən ki, belə yəni savadlı adam fikri deyil. Mən onlarla razılaşmıram. Onlar düzgün plan qurmurlar, düzgün hərəkətlər eləmirlər. Yəni onların gördüyü işlər yəni ki, cədvəl üzrə deyil, qrafik üzrə deyil. Elə və elə necə gəldi bax belə. Elə də iş olmur. Durdumadığı yerlərdən də şəkillərimizi çəkirlər. Astronavkaya girmirik. Qıraqda dayanır, gəlib çəkirlər. Olub bu sizi şəxsən özünü qanunsuz cərimələsinlər? Bəli, varım. Yəni Xodsan yolunda məhəllənin tinində saxlamışam çəkib. O 20 manatda 102 məlumat vermişəm. 102 məlumat vermişəm, deyirlər xəbər edəcək. Amma 20 manat cəriməm qalıb elə. Bakı Nəqliyyat Agentliyi fəaliyyətindən hələ ki yox. Düz işlər görülür, bəzən bəzi-bəzi işləri hardasa görürlər, amma hələ ki zəifdirlər, çox zəifdirlər. Heç işçilərini sayan yoxdur. Mənim fikrim budur ki, elə Daxili İşlər Nazirliyinə, polisliyə bu rejim verilsə bəlkə də düzələ. Yəni onlardan hələ ki belə deyə də qorxan. Biz də elə bir ki kimdənsə qorxuruqsa, elə bir ki o əməl eləyir də, o necə deyirlər, o qanunu əməl eləyir. Ümumiyyətlə ona hələ ki qorxan yoxdur. Bakı Nəqliyyat işlər görür, amma tam bə hələ ki elə bir ki aydınlıq yoxdur. Gör. Bakı şəhəri hamısı zınaqlardır, yer sağlam. Orda maşının şəklini çəkiblər, cərimə 20 manat gəlib ödəmiş. Əlbəttə siz razıyam. Razısınız? Razı. Olub bu sizi qanunsuz cərimələsinlər? Olub. Dayıma duruma görə olub. Bəs necə razı ola bilirsiniz? Nəyəyə görə? Bu məcburiyyət qarşısında qalmışıq. Çıray pulumuz burdan çıxır. Biz burdan qazanc əldə edirik. Dayım olsun mümkün olan şeydir bu. Nə qədər cərimələyib siz? 20 manat. İndiyə qədər nə qədər cərimə ödəmişsiniz? İndiyə qədər ümumi mən deyə qədər çox cərimə ödəmişəm. Sağ olun. Hesab edirsinizmi onlar qanunsuzdur? Hər halda ha. Amma ki, niyə görə? Biz bunu tələb edirik ki, burada qoyulsun, taksi zinaq qoyulsun ki, biz taksi kimi deyənə burada fəaliyyətimizi göstərək. Amma buna rəayət edən yoxdur. Baxılmır. Neylə dolanaq? Razı deyiləm. Razı deyiləm. İndiyə kimi olub mu sizi qanunsuz cərimələsinlər? Çox olub. Çox olub. Yəni, ümumi nə qədər məbləğində cərimə ödəmişsiniz, qanunsuz hesab elədiyiniz? 60 da olub, 80 də olub. 20 də olub. Məsələn, sən saxlamısan ki, düşürdəsən maşındakı adamı bir dağın içərisində gətirib cərimələyiblər. Nə üçün razı deyilsiniz? Gedin orada. Necə? Gecən orada çəkiliş əlində Ford'da. Olub mu sizi qanunsuz cərimələsinlər? Hə, olub. Gecən o tərəfə də. Allahım. Bir dənə sual verim də, zəhmət olmasa. Bakı Nəqliyyat Agentliyi ilə bağlıdır. Qaç cərimələndi, amma görsən... Yox, xeyr. Olub mu sizi qanunsuz cərimələsinlər? O qədər. O qədər. Hal-hazırda 2 dənə cərimə var ki, sizdə qanunsuzdur. Heç bir yol hərəkət qanununda göstərmir ki, belə bir şey olsun. Olub. Çox olub. Çox sağ ol. Hətta iş yoldaşlarım arasında da danışanlar çox olur ki, çox olur. Qanunsuz şeylər çoxdur. Yəni, ümumilikdə fəaliyyətindən razı deyil. Heç birindən razı deyilik. Nəinki, mən heç bir iş yoldaşımda razı deyil. Mən nəyindən razı deyil. Olsa yaxşı olar, pis deyil. Olub mu sizi qanunsuz cərimələsinlər? Xeyr. Olmuyor? Xeyr, olsun. Yox. Olub mu sizi qanunsuz cərimələsinlər? Yox, olmuyor. Amma belə də razı deyilsin. Razı deyil, istəyəndə qoymurlar da heç tənə, neyiniyəm? İşləyə bilmirəm. Yəni, taksi fəaliyyətindən? Onlarıq da öldə, yəni onlara verirlər nəsə, kimsə tapşırıq verir. Bir yer ayırsınlar, işləyək də adam balasın. Önümüzə çörək bulaq balasın. Yəni, belə olanda qalmışsınız, heç cərimələnmişsiniz? Belə? Hə, dayananda qalmışsınız, olub bu cərimələ? Qanunsuz. Çəkiblər, mən görməmişəm yəni kim, yəni çəkiblər də. Nə qədər cərimə ödəmişsiniz indiyə kimi? Nəqliyyata? Valla, heç nə, üstünə gəlmir axı onun, heç qayda onda çıxmır da, heç nə də ödəmirəm. Elə çəkib, 60 manat çəkib ödəməmişəm. Hə,
Ödəmirsiniz, fikriniz var ödəmək? Onu, yox, niyə deyirəm? Ödəmək. Üstünə gəlmir axı faiz. Faiz gəlsə, yenə arestat qoyulsa, ödəyərəm. Amma evə elə nə ödəyirəm, hə?